Damla nəşriyyatı, check-up 6 sınaq imtihanı. 4-cü sinif sualı 21. Uyğunluğu müəyyən edin. Biz görürük ki, bizə müəyyən fiqurlar verilmişdir. Digər tərəfdə isə bu fiqurların nəyi əks etdirdiyini göstərən sözlər verilmişdir. Biz burada uyğunluğu müəyyən etməliyik. Birinci şəklimiz radiusdur. Radius çevrənin mərkəzini onun istənilən nöqtəsi ilə birləşdirən düz xətt parçasıdır. Burada verilən AN radiusdur. Çevrənin bütün radiusları bərabərdir. Yəni, bizim ilk uyğunluğumuz bu formada olacaq. İkinci şəklimizə baxırıq. İkinci şəklimiz vətərdir. Vətər nədir? Çevrənin istənilən bir, deməli, iki nöqtəsini birləşdirən bir düz xətt parçasıdır. Yəni, MN parçası burada vətərdir. Uyğunluğumuz bu istiqamətdə olacaq. Və nəhayət sonuncu diametrdir. Diametr çevrənin mərkəzindən keçməklə istənilən iki nöqtəni birləşdirən, yəni çevrənin istənilən iki nöqtəsini birləşdirən düz xətt parçasıdır. Yəni burada verilən ML diametrdir. Diametr ən böyük vətərdir və çevrənin bütün diametrləri bərabərdir. Uyğunluğumuz bu istiqamətdə olacaq. İndi isə bəndlərə baxırıq. Görürük ki, A, C və D bəndində çəkilmiş xətlər bizim çəkdiyimiz xətlərlə üst-üstə düşmür. B bəndində verilən xətlər isə bizim çəkdiyimiz kimidir. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.